Akşamınız hayır olsun. Bizim sabırsızlığıyla bu güzel akşam havasını ekran karşısında gözleyen tamaşaçılarımız. Bilirim ki tezsiz darısız bizler için. Çünkü bizim verilişimizi her gün görmek istiyorsunuz efirde. Ben düşünürüm ki her zaman bizim verilişimizde olan değerli senetkarlarımız, hürmetli konaklarımız her birinizin üreğinizce olan konaklar olur. Çünkü ben bilirim ki herkes efir karşısında hansı senetkarı, hansı aktrisalarımızı, hansı aktörlerimizi məhz görmek istiyorlar. Bugünkü günde de, bak bugünkü vaxta da ele bir konak davet etmişik ki bilirim ki o konağımızın adı seslenen kimi mahnısı hemen herkesin yadına düşecek. Çok mühteşem, çok hürmet ettiğim cütlilerdi bilesiz. Ve ben konaklarımı size təqdim edeceğim. Çok sevdiğim Azerbaycan Respublikası'nın emektar ince senet kadimi, halk artisti, Azerbaycan Respublikası Prezidentinin ferdi təqavüçüsü, Bakı Musiqi Akademiyası'nın kafedrasının profesörü Natavan Hanım Şeyhova, hoş gelmişsiniz. Bu cütlikleri ayırmak olmaz. Caz musiqi veteranı, halk artisti olan, sevimli Natavan Hanım Şeyhova'nın hayat yoldaşı olan Rafiq Müəllim Seyidzadə, siz de hoş gelmişsiniz. Rafiq müəllim, necəsiz? Natavan xanım, necəsiz? Çox sağ olun, sağ olun. Çox yaxşıyıq. Hər şey yaxşıdır? Əlbəttə. O böyük sevgi hələ də qalır? Qalır, vallahi 50 dildən çox qalır. Bugün sizə çox gözəl suallarım olacaq. Uşaq olanda aktrisa olmaq istəmişsiniz. Bəs niyə məhz müğənnə olmuşsunuz, Natavan xanım? Bilirsiniz, bu tam təsadüfüdür. Həmişə kino aktrisi olmağı arzulamışam. Ona görə ki, mənim atam məşhur kino rejissordur. Əmim səs rejissoru, qardaşım isə kino operatoru olub. 13 yaşında onun Böyük Ürəyi filminə çəkildim. Amma həmişə oxumuşam, məktəbdə keçirilən tədbirlərdə s. Atam məni tanınmış müğənni, piyanoçu Rauf Atakişiyevlə konservatoriyada tanış etdi və dedi ki, səsim var, bəlkə sınayaq. Beləliklə, məni hazırlıq kursuna qəbul etdilər. Beləliklə, kino kariyeram bitdi və oxumağa başladım. Hər zaman sizi efirdə də görəndə mənim özümə təəccüblü gəlir ki, mən Natavan xanımı görsəydim, bu sualı verəcəm ki, Natavan xanım, gözəlliyinizin sirri nədədir? Rafiq müəllimin sizi çox sevməyində. Mən hətta bilmirəm ki, niyə? Buna mən cavab verə bilmərəm. Əlbəttə, onsuz ola bilməz. Elə Natavan xanım öz yaradıcılığa başlayanda artıq bizim orkestrdən başlayıb və orada da biz tanış olmuş, hələ 66-cı, 65-ci illər idi. Orada tanış olmuşuq və elə o gündən, o vaxtdan indiyə qədər biz, ailəmiz, həyatımız davam edir bir ailədə. Çoxlu hadisələr olub həyatda, yüngül vəziyyətlər də olub, biraz ağır vəziyyətlər də olub. İncəsənət elə şeydir ki, o ilə gələk, bəz dözümlü olasan. Əlbəttə, Natavan xanım onun yaradıcılığında mənim də rolum çox olub. Onun mən artıq akompanyator olmuşam. Biz elə birlikdə işləmişik və yaradmışıq. Qısqanclıq ola bilməzdi. Ola bilərdi. Bəlkə də elə ailələr var ki, iki nəfər incəsənətdə olan insanlar bir-birinin sənətinə ola bilsin qısqanclıq eləsinlər. Elə də hadisələr olub. Ancaq bizdə olmuyor. Biz həmişə bir-birimizin uğuru ilə həmişə sevinmişik, həmişə də çalışmışıq ki, bir-birimizə kömək edək. Mən gənc vaxtlarında Bakı Musiqi Məktəbində təhsil almışam. 50-ci illərdə mən Əsər Zeynallı Məktəbində oxumuşam. Və orada daxil olanda bir vokalçı kimi daxil olmuşdum, bir ifaçı kimi. Sonra talih belə gətirdi ki, mən keçdim klarinetə, saksafona, artıq o məni cəlb elədi, o saksafon məni cəlb elədi öz mürəkkəbliyi ilə, o mürəkkəb instrumentdir, alətdir. Və artıq başladım saksafonla fəaliyyətimi.
davam etmeye ve beləliydi məni dəvət edirlər Azərbaycan Dövlət Estrada Orkestrasına, Rauf Hacıyev bu rəhbəri etdiyi orkestra. O da oradan da çox məşhur orkestra idi. Bütün SSR məkanında ən məşhur orkestrlərdən biri idi. Və mən də orada çalışırdım, özüm üçün fərəh bilirdim ki, o kollektivdə çalışıram. 5-6 il çalışandan sonra 65-ci ildə Natıvan xanım da gəldi ora. Gəldi ora və orada tanış olduq. Hə, orada da tanış olduq. Elə həyatımızda orada qurduq və sonra belə oldu ki, o Natıvan xanımla birlikdə işləyəndə 68-ci ildə birdən nəsə yadıma düşdü o vokalçılığa mənim. Axı, mən təhsil almışdım vokal kimi, vokalist kimi. Və elə orkestrda bir 5-6 mahnı düzəldib, yaradıb, onu ifa edirdim. Mən də bir sonra bir orkestrin solisti kimi bir 10 ilə qədər mən ayrı-ayrı qastrol səfərlərində, burada Azərbaycanda biz çox az olurduq. Ona görə ki, bu... Mən o sualı sevinəcəkdim ki, qastrolarda bərabər... Qastrolarda biz ilin 9 ayı qastrolda olurduq. Ona görə bizim burada heç tanımırlar da məni başlayıb. Bilirsiniz, Tofiq Əhmədovun orkestri burada işləyirdi televizorda. Televiziyada, Respublikada onu tanıyırdılar. Amma bizim orkestri, elə bir dövr var idi ki, bir 10-15 il bundan qabaq, heç bilmirdilər ki, Azərbaycanda Azərbaycan Dövlət Estradası orkestri olub. Arada həmin o orkestrdə formalaşıb kim? Qaya Kvarteti. Formalaşıb Oktay Ağayev. Elmira Rahimova. Elmira Rahimova. Tam ən çox sevdiyim Oktay Ağayev. Elmira Rahimova. Sonra kvartet, qaya kvarteti dedim. Biz özümüz elə Natıvan xanım orada formalaşıb bu orkestrdə. Mən bir musiqi çişimi o orkestrdə formalaşmışam. Bilirsiniz, bu çox məşhur orkestr idi. İndi o mühtəşəm duetinizi biz və tamaşaçılarımız dinləyə biləcəyik. O xoşbəxtlik bizə nəsib olacaq. Bilirsiniz, mən 60-70-ci ildən bəri heç vaxtı bir vokalçı kimi, bir ifaçı kimi heç bir tədbirlərdə iştirak eləməmişəm. Mən saksafonçu kimi iştirak eləmişəm. Ancaq xayiş eləyəndə ki, siz bizdən xayiş eləyirsiniz. Mənə çox maraqlı. Mən bilirəm ki, mənim indi artıq yaşım 80-də keçib, indi oxuyan vaxtım döyür, oynayan vaxtım döyür. Maşallah, bilmək olmaz o yaşım. Amma indi bir balaca duet Natıvan xanımla ilə ürəyimiz istəyib. Tamaşaçılarımıza da çox maraqlı olacaq, Rafiq müəllim, Natıvan xanım. Şəxsən mənim özümə də çox maraqlı. O duet necə olur, necə ifa etmişsiniz? O musiqini, o mahnını zəhmət olmasa, təkrar o illərə qaydağın. Sen öreyim, sen sen.
Sensiz gülmerem, sensiz sevmerem Bəli, bu da Yiğidin Atavan xanımla bərabər ifa etdiniz. Bəli. Ya da hansı xatirələr düşdü? O gənclik xatirələrimiz yadımıza düşdü, mənim şəxsən. Və gənc, əlbəttə, çox pozitiv hallar həyatımızda olan zaman yadıma xatırlayıram onları mən. Və elə bu mahnını biz oxuyurduq hələ 70-ci illərdə Azərbaycan Dövlət Estrada Orkestrinin tərkibində, onların konsertlərində. Bu diyarım, bu diyarım, bu diyarım, ay, bu torpağım, bu diyarım. Ramiz Mirişi. Rəhmətli Ramiz Mirişi. Natavan xanım, bax, Natavan xanım Şeyxova deyən kimi bu musiqi hər kəsin yadına düşür. Bunu bu mahnıda, mən siz bilirəm ki, sayısız hesabsız repertuarınızda mahnılar, musiqilər olur. Bax, məhz niyə Natavan xanım deyən kimi bu musiqi yada düşür? Natavan xanımı bu mahnı ilə xatırladırlar. Demək istəyirəm ki, Ramiz Mirişli möhtəşəm bəstəkar idi. Mən həmişə çalışmışam, əsas mahnı olsun. Rafiq müəllimlə birgə seçim etmişəm və əsas odur ki, mahnı ürəyimcə olsun. Ona görə də mahnı çox xoşuma gəldi. Biz bunu Ramiz Mirişli ilə birgə işləmişdik. Ona görə də bax, mən deyim ki, ümumiyyətlə, gözəl bəstəkarların mahnıları hər zaman tanınıb seçilən bəstəkarlarımızın mahnıları unudulmur. Gözəl ifaçısı da olan heç unudulmur. Natavan xanım, hal-hazırda mən bilirəm ki, siz konservatoriyada dərs deyirsiniz. Tələbələriniz çoxdur. Nə məsləhət görür ki, sizin tələbələr nələri etsin, nələri ifa etsin? Mən sizə deyim ki, mən Bakı Musiqi Akademiyasında 30 ildir ki işləyirəm. Buna qədər Asif Zeynalı adına Musiqi Kollecində, Bülbül adına məktəbdə işləmişəm. Tələbə çoxdur, amma onların əksəriyyəti bu sahədən uzaqdır. Mən çalışıram onlara bu illər ərzində öz təcrübəmi öyrədim. Səhnədə özünü düzgün aparmağı, Azərbaycan bəstəkarlarının əsərlərini düzgün oxumağı öyrədirəm ki, bəstəkar necə yazıb, elə də oxusunlar. Çox vaxt onlar müəllifi, bəstəkarı tanımadan eşitdiklərini oxuyurlar, düzgün oxumurlar. Ondan görə də onlara necə oxumaq lazım olduğunu öyrədirəm. Bu il mənim bir qız tələbəm Akademiyanın opera sinfini bitirdi. Yenə də o, hərdən bir oxuyur. Bir tələbəm də var, oğlandır. 10 yaşından yanımdadır. İndi magistraturada 2-ci kursda oxuyur. O çox istedadlıdır. Hazırda musiqili komediya teatrının solistidir.
Əliyev Hidayət o səs Azərbaycan yarışmasının finalçısıdır. Səs Azərbaycan. Amma mən deyim ki, inandırım sizi ki, Natəvan, maşallah bizim istedadlı gənclərimiz çoxdur. Elə bil ki, konservatoriyanı bitirirlər, amma sonra öz işlərində, yəni, bayaq dediniz, restoran, toylar, yəni gedirlər buna ki, yəni o da qazanc yoludur. Çörək qazanmaqdan ötürü belə deyək. Amma sənət qalır, artıq o əziyyət qalır bir kənarda. Конечно, они должны зарабатывать, поэтому мы как-то тоже относимся. Natəvan xanım, sizin bir tələbəniz Eurovision'da Azərbaycanı təmsil etdi, Sabina xanım Babayeva. Yəni, sizin belə tanınmış tələbələriniz çoxdur. Bu tələbələrinizdən də, bax, bu günləri məhz, bu gözəl gündə onun çox gözəl istedadlı, o bayaqları məşqlər edirdi, onun səs diapazonunu, onun ifası, heç mikrofonu o qədər böyük məsafədən qoyub ifa edirdi ki, maşallah olsun. Mən sizin icazənizlə, Rafiq müəllim, Natəvan xanım, təqdim etmək istəyərdim. Respublika və beynəlxalq müsabiqələrin laureatı, musiqi teatrının solisti, hal-hazırda akademiyanın tələbəsi, Əliyev Hidayət, xoş gəlmişsən, gənc ifaçımız, istedadlı ifaçımız. Xoş gəlmişsiniz. Salam, hər vaxtınız xeyir olsun. Çox şadam burada olduğuma görə bugün təşəkkürlər ki, mənə dəvət etdiniz. Çox sağ olun. Bu arada da akademiyamızın müəllimi olan dəyərli piyanoçumuz, illərlə Natəvan xanımla bərabər çalışan İmanova Liliya xanımı dəvət edirik. Xoş gəlmişsiniz, gözəl xanımımız. Canlı-canlı Natəvan xanım, sizin bu gözəl tələbəniz bizə çox gözəl bir musiqi mahnı təqdim edəcək. Hidayət, nə ifa edəcəksən? Canto P.M. əsəri İtalyan Neapolitan əsəri olacaq akademik vokal janrında. Canlı-canlı ümidvaram ki, tamaşaçılarımız da bəyənəcəlik. Bilirik, çox çətin əsərdir, bu yaxdan məşqlər girəndə. Amma sənə o çətinlikləri aşmışsan və öhdəsindən də gəlmişsən. Bəli, təşəkkür edəm və daha sonra da digər Azərbaycan dilində mahnılarımızı ifalanırsınız. Buyuruz, bir məmniyyətlə biz dinləyəcəyik. Hidayət, gəl, gəl. Sən bu ifalarla, Natəvan xanım, maşallah olsun sizin yetirməniz. Maşallah, maşallah. O məşğul olmaq istəmirdi əvvəllər. Estrad oxumaq istəyirdi. Amma sonradan başa saldım ki, səsi qaydasına salaq, sonra nə istəyirsən, oxu. Ümumiyyətlə, müəllimələr, müəlliminin hər bir sözünə Hidayət eşidib qulaq asmışsan, yoxsa haradasa öz bildiyivi də nəsə etmişsən? Natəvan xanım elə bir pedagogdur, elə bir müəllimdir ki, hər zaman çalışır ki, tələbənin də rahatçılığı çox önəmli olsun. Yəni, əsəri seçəndə, əsər üzərində işləyəndə, əgər nəsə narahat gedirsə, tutaq ki, dəfələrlə olub ki, mən xahiş eləmişəm ki, Natəvan xanım, olarmı ki, bu əsəri dəyişək deyib, təbii ki, olar. Əgər sən narahatdırsa, başqa bir əsər seçək. Və çalışmışam ki, hər zaman Natəvan xanımın dediklərini eləyim. Çünki artıq 10 yaşımdan Natəvan xanımın sinifində, yəni mən gələndə bəlkə də bir 7-8 not civarında ifa eləyirdim, amma artıq, yəni çox şükür ki, 3 oktavaya yaxın
səs imkanlarım var. Bu da bütün hamısı texnikalar Natlan xanımın sayəsindədir. Təşəkkür edirəm və bütün gələcək tələbələrinə də məsləhət görürəm ki, Natlan xanımın sözünə baxın. Bayanlar Natlan xanımla söhbət edəndə deyir ki, gənclərimiz istedadlı olur, gəlirlər, əziyyət çəkirlər, oxuyurlar. Sonra yəni öz məhz bu əziyyətlərini elə bil ki, kənara qoyub qazancı fikirləşirlər, belə deyim. Allah Teala sənə bu istedadı verdi. Bax, bundan o yana nə etməklər istəyirsə, bax, nəyi düşünürsən? Bəli, çox gözəl vurğuladınız. Çox şükür Allaha bu istedada görə, amma ən önəmli də həqiqətən də insanın qarşısında hər zaman seçim olur. Onun nə seçim eləməyindən asılıdır və tək istedadlı gənclərimiz çoxdur. Maşallah, yəni mən görürəm həqiqətən də. Amma ki, bir önəmli məqam da odur ki, öz üzərində işləmək. Prinsipli bir şey var da onda. Rəqabət əlbəttə ki olur, müsabiqələrdə çox vaxt olur. Amma o gözəl bir rəqabət ki var, hər zaman özün-özünlə rəqabət aparırsan, heç kimlə yox. Kimisə üstələməyə çalışmaq lazım deyil. Özün-özündən hər dəfə yaxşı olmağa çalışmalısan və düşünürəm ki, o olduğu təqdirdə də hər şey yaxşı olacaq. Yəni, belə düşünürəm. Natlan xanım bayaq vurğuladığı kimi, əlbəttə ki, qazan çox önəmlidir. Amma sənət olduğu təqdirdə, onunla paralel qazanç da olanda bu mükəmməl olur. Ümumiyyətlə, sizdə ailədə caz musiqisinə çoxlu üstünlük olur, yoxsa estrada? Belədir də, mən... Çünki iki musiqiçi var. Mən hələ 50-ci illərdə, o Azərbaycanda, Bakıda modern caz... Çox belə populyar idi. Biz gecələr Amerikan səsinə qulaq asırdıq və orada bir Yuri Skanover var. O, caz musiqisi proqramını aparırdı və gecə saat 3-də biz onu yaddaşımızda saxlayırdı. Sonra yazırdıq, balaca bir maqnitofonu, pristavkam da var idi mənim. Və biz həmin o improvizasyon modern cazla məşğul idik. Özü yüksəl səviyyədə. O devirdə Vaqif Mustafazadə də elə inkişaf edirdi. Bir yerdə biz musiqi məktəbində bir skamya parta arxasında oturmuşuq, bir masa arxasında təhsil almışıq, bir uşaqlıqdan dost olmuşuq biz. O da ona görə, o mühidə görə Vaqif Mustafazadə də elə gözəl yüksək səviyyədə olan caz piyanoçu idi. Hətta O, bəzi Amerikada məşhur ifaçılardan da üstün idi. Bir piyanist kimi, improvizator kimi. Bu, doğrudan da çox böyük istedada malik idi. Və beləliklə, mən həmişə caza meyilli olmuşam. Ancaq vokalla məşğul olanda artıq bir az estrada mahnıları ilə məşğul olmağa başladım. Caz... Cazı çalmışam mən əmmişə, ancaq oxumamışam, Sovet estradasını oxuyurdum. Beləliklə, Natlan xanım da elə Azərbaycan yeni bir dövr gəlmişdi 60-cı illərin əvvəlində. Azərbaycan estrada musiqisi yaranmağa başladı. Gözəl bəstəkarlar, Tofiq Babayev idi, Oktay Kəzimli idi, nə bilim... Bütün də bu... Emin Sabitoğlu. Emin Sabitoğlu, bütün bu məşhur kompozitorlar hamısı bizim gözümüzün qabağında formalaşıblar. Biz bir yerdə formalaşmışıq və artıq onlar da yaxşı, gözəl mahnılar. Hər halda bütün Azərbaycan estradasının cazın əsasında qoyulub. Bilirsiniz, onun da əsasını qoyan Rəşid oldu. O, yenə də o... müasir belə bir ifaçılıq məharəti ilə o, Azərbaycan estrada sənətini yaratdı. Ümumiyyətcə, Rəşid Beybutov, nəinki estrada sənəti, Azərbaycan yeni sintez mədəniyyəti yaratdı o devirdə, 50-ci illərin ortasında. Onun estetikası, indi o oxuyur. O oxuyur, Rəşidin estetikası var onda, tərkibində heç özü də bəlkə də bilməyir. Bilirsiniz, o Rəşidin, Rəşid dahi bir insanı idi, onun sənəti də dahi idi, əl çatmaz idi o. Amma beləliklə, Azərbaycan, mən də elə həmməşə öz balaca o caz hissiyyatımı həmməşə
ötürürdüm Nahtavan xanıma ki bir mahnı oxuyanda hərdən bir drive eləsin. Hərdən bir belə bir poliritmiya deyirlər ona. Ona eləsin öz mahnılarında. Və o incəlikləri... Rəfmərin Ну, я же юная была, молодая, чтобы 20 лет не было. Только закончила. Инди дэджамасыз. Ну, инди гёзэрсыз, Натаван хан. Вы знаете, сколько я слёз проливала? Я и плакала, когда мы репетировали. Не получается. Да, мешклер илья. Да, мешклер. Я говорю, не получается. Он говорит, нет, вот так сделаем. Натаван хан говорит, что мешклер вахты ağlayıb да. Niye siz onu eləyin ki? Yok, мен тәләфкар идем çox. Mən onun bütün mahnıları Azərbaycan dilində oxuyur mahnıları da. Bütün səlis Azərbaycan dilində hər bir cümləsi onun, hər bir nə bilim, sözləri onun məhz yüksək səviyyədə səslənməli idi. İndi elə də qalıb o səslər. Ailədə kim musiqiçi olub? Rafiq müəllim, siz Natavan xanıma çox köməkliyə etmişsiniz, yoxsa Natavan xanım sizə? Bilirsiniz, biz bir-birinizə... İkinizin də musiqiçi olmalınız, bir-birinizə mani olur, yox, yox, yoxsa yox? Adətən olur ayrı ailələr. Olur. Bizdə ayrı cür olur. Bizdə onun uğuru, onun fəaliyyəti, onun yaradıcılığı, həmməşə o, mən onu ön belə planda tutmuşam. Ona mən həmməşə kömək eləmişəm. Özümü bəzi... Uzaq gedməyək. Elə Natavan xanım... Yaradıcılığımdan sonra mən yaradıcılığımdan artıq keçdim bir kənara. Artıq başladım rəhbər işi ilə, filarmoniyanın direktoru vəzifəsində, konsert şöbəsindən başlamış və administrativ işlərlə başladım. Mən ancaq ömür boyu indiyə qədər mən həmişə daxilimdə musiqi səslənir, həmişə improvizə edirəm, mən həmişə musiqi ilə yaşayıram. Natavan xanım o mahnını, musiqini oxuyanda hansı hisslər keçirirsiniz, mənə maraqlıdır? Mən həmişə, nə bilim, gəncliyim həyəcanlanıram həmişə. O oxuyanda çox vaxtı mən belə o mahnının ifanın təsiri altında olaraq. Mənim xanımımdır, belə deyil. Yoxdur, mənim yarımdır da, mənim paramdır, bilirsiniz. Onun doğrudan da parlaq gələcəyi var. Onun o tembri, mən biraz bilirəm bu sənəti, yaxşı tanıyıram, bilirəm bu sənətin incəliklərini. Və onun gözəl parlaq sənəti var. Onun səsi də olduqca çox yüksək səviyyədə formalaşmış, belə o estetik, profesional səviyyədə formalaşmış. Biraz Ərdən Farsi rüt edir, əybi yox, o yaşıva görə. Ancaq yüksək səviyyədə oxuyan ifaçı olacaq. Bax, elə müəlliməmiz Natavan xanım, buyursun, o gözəl mahnısı, musiqisi bizə təqdim etsin. Buyuruz. Yaz günü bir çiçeği
bahar nəfəsini bir həyat istəyərəm arzuları tükənməz səndən o dolu həvəsi səadət istəyərəm Çiçeğim ötüp geçen küleğim seni seven yüreğim vurgusun da yaşara vurgusun da yaşara yaz günü bir çiçeğim Seni seven yüreğin vurgusunda yaşaran vurgusunda yaşaran Deyirəm Natəvan xanım, siz o gözəl mahnını ifa etdikcə Rafiq müəllimin gözlərinin içi bir söz deyil. Bu sima, bu gülüş, hərəsi bir söz deyil. Rafiq müəllim, bu sevgi, bu istək. Bilirsiniz, ilk dəfə biz görüşəndə ilk gün heç Bəli. Görməmişdik bir-birimizi. Mən ilk baxışda bir dostum var idi. Dedim ki, onun nə o mənim yoldaşım olacaq, həyat yoldaşım. Elənçi. Elə də oldu ya. Bir 30 nəfər də orkestrdən notalar oxumuşlar. Hamısının gözləri parıldayırdı. Bax, bu cür ürəkli olmaq, Rafiq müəllim cəsarətli olmaq, harada o, bir anda sevgi yarandı xanım, Natəvan xanıma qarşı, yoxsa elə baxan kimi hissediniz ki, yox, iş onda deyil. Çoxluq qəşəng qızlar olub həyatda. Baxırsan, adamı xoşuna gəlir. Burada axı bir kompleks olmalıdır. Bəli, İnsanın gözəlliyi nədən asılıdır? Bir gözəllikdən, simasından deyil axı. Onun daxili aləmi, onun xasiyyəti. Onun varlığı gərək gözəl ola, bilirsiniz? İnsaniyyətliyi gərək gözəl ola. Natəvan xanımda bir elə xüsusiyyət var ki, o həyat yoldaşına da səmimi bir qeyri-adi bir münasibətdir. Qızına da, balalarına da, oğluna da, nəvələrinə də hamısı Natəvan xanımı hamı da çox istəyirlər. Bərdə dətdir ki, dəvələri Valideynlərdən də çox onu istəyirlər. Belə insan gəlir. Hələ belədir Natəvan xanım sevgidir, əlbəttə. O belədir ki, həyat, onu gəlir qazanasan. İnsan özü qazanır onu, xasiyyəti. Rafiq müəllim, artıq neçə ildir bərabər bu yolu gəlirsiniz? 56 ildir. 56 ildir. Maşallah. 56 ildir. Mən deyərdim, bu 70 il olsun. Rafiq müəllim, indi siz gözəl bir mahnı ifa edəcəksiniz. Natəvan xanımla da, mənim diqqətim Natəvan xanımda olacaq. Natəvan xanımda, yüzvəli, diqqəti sizdə olacaq. Bilirsiniz, mən indi ifa etdiyim Bəli. Mahnı bir kompozisiya, onun adı Sevərsən mi? Yəni, Sevərsən mi? Adından bəlli daha. O da lirikadır, o da belə, güllər mənim üçün deyil imiş. Sevən sevib artıq, Rafiq müəllim. Sevən sevib sizi. Sağ olun, çok sağ olun. Təşəkkürümüzü bildirir, Rafiq müəllim. Çox sağ olun. Sağ olun. Natəvan xanım da eyni baxışlarla baxırdı. Nə qədər istəyirdi cizgilər gizlənsin, amma yəni qaçmırdı gözdən Natəvan xanım. Rafiq müəllim, bu gözəl alətinizi, saksafonu hansısa nəvənizə verməyə fikirləşmisiniz? Bərd öyrətdi ki, oğlumdan tutmuş nəvələrimə qədər heç kim məşğul olmaq istəmir. Məndə bir 4-5 ən belə baxalı saksafonlar var. Bəli. Elə onları mən əldə etmişəm uşaqlara görə ki, oğlum biraz böyəyəcək, saksafonda çalacaq. Çalmadı. İndi nəvələrim də
nəsə beyləri yoxdur. Yoxdur. Yox. Ümumiyyətlə, musiqidən kənardılar, səsləri dəyilər. Elə çıxır da. Yo, ancaq olduqca talantlıdırlar. Mənim qızımın çox gözəl səsi də var idi və musiqi duyumu da var idi. İstəmirdi. Ancaq, nə bilim, istəmirdi. Oğlum da həmçinin istəmir. Rafiq müəllim, Natəvan xanım, sizə bir sual da verəcəm. Bax, sizi təqdim edəndə o ilk mahnınız Sən ürəyimsən mahnısı ifa etsiz. Bir-birinizə bilirəm ki, o ürəkdən gələn bir şey olub. Bax, bir mahnı həvəskar kimi, yəni bunu elə-belə ifa etmir. Bu profesionallığı niyə axıracan? Yəni, bu davam etmib. Yəni, bir mahnıdan kifayətlənir. Mən eləyə bilməzdim ki, artıq yaradıcılığımdan biraz kənara keçdim. Bəli. Başladım administrativ işlərlə, nizibati işlərlə məşğul olmağa. Bəli. Və həyatım belə gəldi ki, öbürünün axırına qədər mən elə izibatı işlərlə məşğul olmuşam. Ancaq yaradıcılıq həmişə məndə olub. Nahtaban xanım da belədir də, bir müddət gəlib çatanda artıq mənə deyirdi ki, verilişə çağırırdılar, yəni ki, yeni bir mahnı, yaş gəlidir, oxumaq istəmirəm. Natəvan xanım, icazənizlə, Rafiq müəllim, indi Natəvan xanımın tələbəsi olan Hidayətə söz verək. Hidayət, indi bax, mahnı, ikinci bir mahnı bizə təqdim eləyəcəksən. Mənə maraqlıdır, hansı bir mahnı olacaq, hansı bir musiqi olacaq bizə təqdim etdiyin? İkinci mahnımız ölməz sənətkarımız Rəşid Beybutovun repertuarından Ey Vətən olacaq. Aha. Və Ən sevdiyim əsərlərdən biri. Çox mu? Bəli, Oktay Kazım. Mütləq deyilməlidir, Natəvan xanım. Oktay Kazım. Təşəkkür edir. Bəstəkarımız, buyur. Bir ürəyə torpağına baş əyərəm Ey vətən, ey vətən Meşələri kətirlidir gül çiçəyin ətirlidir Ey vətən, ey vətən Dağlarına Adın ulu, ağ günlərin nəğmə dolu Ey vətən, sənin gülən məhəbbətin tükənməzdir sədaqətin Ey vətən, ey vətən Dağlarına düşən şeytan çöllərin Tarihlərdə adın ulu, ağ güllərin nəğmə dolu Şuşa, Qarabağ, doğma Azərbaycan, doğma Azərbaycan
doğma Azərbaycan. Dağlarına düşen şeytan, çöllerine sen mihdan. Doya bilmiren, doya bilmiren ey vatan. Bir alamdan, bir de senden, bu dünyada, bu dünyada. Ses, bu istedad sana hardan da hidayet? Hardan? Ailede var mı sizde sesi olan, bu sənətdə olan yoksa? Aslında hem anamın hem de atamın ses musiqi duyumu çok güçlüdür. Anamın da ses var. Vaxtı ifa edirdi. Sadece olarak valideynlere icazə vermemişler. Ama atamın da ses tembri baritondur. Yani danışıq tembri baritondur. Yani belə hiss olunur ki, demək ki. Ve əmim de profesyonel musikçidir. Buradan əmimə de salam göndərəm. Bu yarışmaların birində Hidayət demək ki bilmirik, bilirik. Orada bir ses sən təqdim eləmişdin. Herkes, mən bilirəm ki, herkes orada şoka düşmüşdü. Burada o həmin səsi, sən bax bizi efir qarşısında baxan tamaşaşa, bizim özümüzə, burada müəllimə Taman xanım əyləşib, Rafiq müəllim əyləşib, təqdim edə bilərsən. Mənə çox maraqlıdır. Aslında çok çətin olacaq akapella. Çətini bilirəm, bəli. Çalışacağım ki, elə. Çox maraqlılardı. Bu, rayalımız da burada, sənə baxır. Profesional musiqi dilində qadın mezzo sopranosunun fanotudur. Çünkü orada var və... Oğlan çıkıp götürmeyi. Aha, biraz çetindi. İşim yok, ilet kes yoktum. Şahap yatım azu. Şümel domo pa. Jude valumon hanover. Si j'avais ça, t'es plus beau, plus beau que toi. Voilà. Hadi gözlerim, de gel abi sen baza. Aferin, uğurların çok olsun. Natəmə xanım bayaq qeyd elədi, çox istedadlısan. Yəni yarımçıq qoyma, davam elə. Çünki gələcəyi Natəmə xanım, düz deyirəm. Gələcəyin daha da qarşıdadır. Uğurların, bilirəm sən böyük festivallarda, mən bilirəm sən bizim Azərbaycanımızı bir çox ölkələrdə, yəni dünyada tanıdacaqsan. Dünyada heç belə istedadlılar yoxdur Natəmə xanım. Bir məsələyə də toxunmaq istəyirəm. Buyuruz. O Lilə xanım barəsində, bilirsiniz, o çox gözəl profesional piyano çalandır. Ancaq onun təvazökarlığını mən deyirəm, onun o rus demişkə skromnost məsələsi var. O doğrudan da istedalı insandır, istedalı insanlar da həmişə həyəcan çəkirlər ifa edəndə. Və o həmişə çox, belə, çox dəqiq yanaşır öz sənətinə. Və tövsiyə edərdim ki, arzu edərdim ki, Lilə xanım heç vaxtı həyəcan çəkməsin. Velikalep də əladır hər şeyə, lap əla. Rafiq müəllim, Natəmə xanımdan bir çox qastrollarda dediniz, qeyd elədiniz ki, olmuşsunuz. Yadda qalan ən maraqlı hansı qastrolunuz olub? Mənə belə gəlir ki, 50 ildən artıq yaşadığımız bir ailə qurduğumuz bir mühitdə bütün anlar mənim yadımda qalıb və əgər indi onlardan başlasam danışmağa, vaxt çatmayacaq. Hər 50 il gözəl anlar olub. 50 il. 50 il. Hər anın öz bir hökmü olub. Hər anın öz gözəlliyi olub. Bilirsiniz, laf o ilk, laf gənc vaxtlarımızdan, püxtələşən vaxtımıza qədər.
Bir video çarxımız var Natavan xanım, Rafiq müəllim icazənizlə. Onu görsədəyin, o illərə biraz gedəyin. Görən o illərdə necə olub hər şey. Rafiq müəllim burada qonaq olub, yoxsa ev sahiblərindən biri olub? Çox qəşəng zəddir. Bu vaxtında çox ləzzətli idi, mənə də çox ləzzətli idi. Çox yaxşı keçdi. İlhamı xanım. Bəli. Bir şey soruşmaq istəyirəm. Bu buyurun. Soyuqlarda bu yeni il günlərini necə keçir? Bu qış mənə çox ləzzət edir. Bu qarın yağmağı, bu havanın, av hava dəyişibdir. Yadındadır o qış vaxtı, o dekabr ayıydı mən bilən elə. O qar yadı yağırdı. Bir qaşəng belə mən baxırdım İlhamı xanım. 17-18 yaşında qızı idi. Gözəl taliyə ilə belə asini taliyə deyirlər ona. Yo, əhladır, indi laf, hər şey, hər yaşın deyir öz qəşəngliyi, gözəlliyi var əlbəttə. Amali xanım, salam mələkü, nə yaxşı ki görüşdük bugünləri sizlə bu bulvarda. Buyurun Uskamerikaya, buyurun Uskamerikaya. Necəsiniz Amali xanım? Çox sağ olun Rafiq, siz necəsiniz? Yaxşıyam, sağ olun. Maşallah, çoxdan da görməmişdim sizi, ancaq necə varsınız, elə də şükür Allaha qalmışsınız. Təşəkkür edirəm, mən məhəbbət yaşadım. Mən məktəbdə uşaq vaxtı, 6-cı, 7-ci sınıfdə idim və bizim bir bədən tərbiyəsindən bir Tamara xanım müəlliməmiz var idi. Cavan, çox cavan qadın idi və çox da gözəl qadın idi. O vaxtı mən belə qəbul edirdim, onu belə başa düşürdüm. Və mən bu müəlliməyə vurulmuşdum. Vurulmuşdum, belə bir mənim qəlbimdə bir ilk, elə bir məhəbbət yaranmışdı ki, mənə elə gəlir ki, mən o müəlliməsiz yaşaya bilmərəm. O insan xoşbaxtdır ki, o həyatında böyük məhəbbəti qəlbində yaşada bilib. Olduqca doğrudan da çox gözəl verilişi idi. Olduqca böyük reyting qazanmışdı. Sevilən sənətkarlar olub. Bəli, mənim məqsədim o idi ki, yeni nəslə, tamaşaçılara bizim dahi gözəl, yüksək səviyyədə olan sənətçilərimizi təqdim edəm. Bilirsiniz, ona görə də həmin o verilişdə çoxlu adamlar olub. Yaşar Nuridən tutmuş, Habil Əliyev olub, sonra İlhamı xanım olub, Xuraman xanım olub. Ondan da çoxlu adamlar olub, Qaya kvarteti olub, onların özvləri, çoxlu Ramiz Məlik olub, Natavan xanım da olub. Və o doğrudan da onun əhəmiyyəti olduqca böyük idi. Deyim sizə ki, bir 6-7, 10 ilə yaxın getdi o verilmiş. Efirdə, yəni sevildi, baxıldı. Baxılırdı, sevilirdi. Xıqda da var. İndi Rafiq müəllimə təklif olunsa ki, belə bir veriliş var. Rafiq müəllim aparar o verilişi? Yox, həvəsim yaxdır. Həvəsiz yaxdır, yox, deməzdim. O baxışda. Başa düşürəm. Onu demir Rafiq. Bilirsiniz nə? Bir qorun yazdı. Bilirsiniz, artıq yaşa dolmuş adamam mən. Efir cavanları seviyor. Bizim verilişən Natavan xanım, Rafiq müəllim fikirlərinizi bilmək istəyərdi. Axşam havası bax, məhz bizim verilişimizdə hər həftə bir dəfə efirdə olur, bazar günləri. Demək, biz verilişimizdə sayıb seçilən sənətkarları dəvət edirik. Yəni, özümüzə də məhz bu verilişin layihəsini Səidə xanım hazırlayanda biz dedik ki, bizim verilişimizdə məhz sənətkarlar, sənətinə hörmət edənlər, sənətini sevən insanlar qonağımız olmalıdır. Yoxsa bu günləri gəlir sənətdə, deyir mən sənətçiyəm, mən toya çox çağırırlar. Yəni bu sənətkar, sənətçi sözünə layiq deyir belə ifaçıları, mən belə fikirləşirəm. Çünki tamaşaçı hər zaman bizdən, bax, sizin kimi gözəl sənətkarları məhz efirdə gözləyirlər ki, baxsınlar, o illəri yada salsınlar, indiki yeniliklərin bilsin sizin kimi sənətkarı hansı bir layihə üzərində, hansı bir musiqi üzərində işləyirsiniz. İlk növbədə sizlərə təşəkkürümü bildirirəm. Amma sizin də fikirlərinizi axşam havasına örgənmək istəyərdim. Sizin bu doğrudan da mən ilk dəfədir sizdən belə əlaqədə olmuşam. Çox da xoşbaxtam ki,
sizin bu veriliş olduqca benim ürəyimdən böyle ürəyimə yatan verilişdir. Yaxşı verilişdir. Onun ideyası da düzdür, istiqamətə də düzdür, məqsədi də düzdür bu verilişin. Mən baxıram, dəyişilib hər şey. Və sizin o redaksiyanız, sizin bu qrupunuz, çəkiliş qrupunuz, hamısı rejissordan tutmuş sizə qədər, hamısında olduqca məsuliyyətlə yaxınlaşırsınız, ayrı bir formada bir verilişi, professional formada çalışırsınız, ərsəyə gətirəsiniz. Dünən iki gün bundan qabaq elə biz danışanda bu veriliş barəsində mənə təəccüblənirdim ki, yaxşı, bu gələcək, biz gəlirik. Həmişə belə olub, bütün kanallarda. Gəlib, nəsə deyirik ki, bu mahnı olar, o olar, nə qədər vaxt lazımdır, nə eləmək lazımdır o da. Ancaq sizin pozisiyanız biraz ayrı cür oldu. Mənə təəccüb gəldi ki, hə, kimi iştirak eləyəcək? Belə hidayət iştirak eləyəcək bir lalı da bir var. Lalı idi, o da olmalı idi, xəstə deyir. Nə isə, qoy o da bizə zəng eləsin. Yəni, dəqiqləşdirmək istəyirdiniz profesionallıq tərəfindən. Bəli. Bilirsiniz? Çünki onu burada sizin kimi sənətkarlar var, bildiniz necə? Onların mahiyyəti nədir? Bəli. Bilirsiniz? O çox gözəldir, çox yaxşıdır. Uğurlar. Uğurlar, hə. Mən sizin kanala uğurlar arzu eləyirəm. Çox gözəl. Bu hava da dəyişilib burada. Mən burada çox olmuşam. Bəyax studiyaya gələndə dediniz. Mən bəyaxları gələndə, bura düşəndə hiss olunur ki, rəhbərlik düz başa düşür hər şeyi. Baxıram, görürəm, bütün bu inventarlar, zatlar düzgün qurulub hər şey öz yerində Səidə xanımın zövqi iləndir. Bir də ki, verilişin aparıcısı da doğrudan da elə ümumiyyətcə bizim zövqümüzə oxşayan bir qəşəng qızdır. Çox sağ olun. Qəşəng qızdır. Ancaq mən biləndə ki, sizin oğlunuz artıq institutu oxuyur, məktəb qaldım. Dedim, necə, özü bəlkə institutu dünəndən qarım. Çox sağ olun. Televiziyamızın 25 illi qeyd olundu. Rafiq müəllim bu 25 ildə 10 ili spesimizdə olub. Mən televiziyamızın hər bir əməkdaşım, başda rəhbərliyimiz olmaqla səmimi qəlbdən təbrik edirəm. Hər bir kəsin verilişi daha da uğurlu olsun, daha da baxımlı olsun. Bizim bu axşam havasına düzdə heç bir veriliş çata bilməz. Çünki bu cür sənətkarlarımız, bu cür gözəl böyüklərimiz məhz axşam havasına qonaq olurlar. Sizin kimi sənətkarlarla, illərlə bu sənətdə olan insanlarla çox xoş oldu. Sizə çox təşəkkür edirəm. Can sağ olun. Allah sizlərə can sağlığı versin. Allah sizin kimi sənətkarları, gözəl ürək sahibi olan insanları bizim xalqımıza, bax bizlərə çox görməsin. Can sağ olun. Biz də sizə uğurlar arzu edirik. İndi bax, musiqiyə söz vermək istəyərdir. Natıvan xanım, Rafiq müəllim, yoxsa Natıvan xanım? Bak, ikiz bu. Ya, mən Natıvan xanım olan yerdə mən... Belişimizin sonuna yaxınlaşırıq. Ona görə də iki ifamız var, ayırmırıq. Rafiq müəllim, Natıvan xanım, necə məsləhətdir? Bax, özünüz. Natıvan xanım, yəni, yəni ki... Uşaqların
torpağın bu diyar, bu diyar. Ah bu torpağın bu diyar, bu diyar. Nəhməlidir üşü yazı, torpa çayı, kan arazı. Nəhməlidir üşü yazı, torpa çayı, kan arazı. Talib güneş yazı, bu torpağın bu diyar, bu diyar. Ah bu torpağın bu diyar, bu diyar. Bu torpağın bu diyar. İllər keçəcək. Bax necə ki, vaxtında bu mahnının musiqini ifa etmişsiniz, siz sizi sevənlərə təqdim etmişsiniz, hələ ki unudulmur. Hamının yaddaşındadır. Həmişə belə cavan, həmişə belə gözəl, həmişə belə təravətli olasınız bizim dəyərli sənətçimiz, sənətkarımız. İllərdir biz Natəvan xanımın necə o simasın, efirlərdə gülər görürüksə mən arzu edirəm ki, Natəvan xanım, hər zamanda sizə təşəkkürümüzü bildirir, Rafiq müəllim. Çünki bu cür xanımı hər zaman o qədər sevmişsiniz ki, o qədər sevirsiniz ki, ona görə də bizim Natəvan xanım həmişə belə gözəl olub. Bax, mən buna görə sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Lilya xanım, gözəl xanımımız, sizə çox təşəkkürümü bildirirəm. İllərləndir bu cür gözəl xanımımız Natəvan xanımla çalışmışsınızsa, demək siz nə qədər gözəl sənətkarsınız, sənətçisiniz, sənətinizi sevənsiniz. Mən deyirəm, Rafiq müəllim bir yaxşı çox düzgün qeyd elədi. Əsl sənətkar, sənətçi o həyəcanlanır. Əlbəttə. İnanın Rafiq müəllim. Hə. Konsertlərdə də olanda, adi bax burada danışanda da, sizlər kimi sənətkarların qarşısında bax ayaqlarımı bir yağına o qədər belə güc salamışam ki, həyəcandan. Yəni bu hörmətdən irəli gəlir. Qarşındakı oturan insanın nə qədər böyük bir sənətçi olmağından irəli gəlir, verdiyin dəyərdən irəli gəlir ki, yəni sən elə belə insanın qarşısında oturub hansısa bir sözü demirsən. Mən də əgər bu günlər hansısa bir səhvlərə yol verdimsə, sizin kimi sənətkarlardan üzr istəyirəm. Lilya xanım, sizə də çox təşəkkürümü bildirirəm. Hidayət. Mən arzu edirəm ki, sən daha da çox festivallarda, bir çox ölkələrdə, bax bizim bu gözəl Azərbaycanımızı təmsil edirsən. O səsi, o qeyri-adi səsi, istedadı. Bax, mən deyirəm ki, azdır, düzdür, belə istedadlarımız azdır, Natəvan xanım. Mən sənə daha da gözəl səhnələr arzu edirəm. Sənətində daha da irəliləşdir. Sən, bax, o qədər gözəl sənin təqdimatların olsun, musiqi ilə bağlı. Hər yerdən, hər bir el obadan sənin səsin gəlsin. Biz də baxaq, fəxr edək. Çünki görsən, müəllimən kimdir, Natəvan xanım? Bu belə də olacaq. Və çəkək, təqdim edək, göstərək. Çox sağ olun. Çox sağ olun. Rafiq müəllimin ifası ilə verilişimizi bitiririk, sağollaşırıq. Və Rafiq müəllim, Natəvan xanım, hörmətli qonaqlarımız, İDE-dən sizə gözəl hədiyyələrimiz var. İDE-yə də dərin təşəkkürümüzü bildirirəm. Günel xanıma xüsusilə çox sağ olsun. Çox sağ olun. Mikrofonda buyururuz. Rafiq müəllimin ifası ilə verilişimizi də yekunlaşdırırıq.